Qoy deməsinlər yal taxtı, qoy deməsinlər arxadan daş atandı, ev yoxdur, qoy iki xana desinlər. Bəzilərinə yapışan ləkə mənə yapışmadı ha bu qədər müddətdə, bu illər ərzində. Yəni, üstümə baltalı da gəldi, baltasız da gəldi, əlində heç bir əsas olmadı. O boyda vuruşdular, günlərlə arxama düşənlər oldu, restoranlarda gizli görüntü axtarırdılar. Nə danışırsınız? Və restoran sahibləri özü deyirdi ki, gəldi, dayandı başımın üstündə ki, aç kameranı, görüm o, burada oturanda nə danışıb, nə yiyib, nə içib. Çalışırdılar ki, əlimdə bir qədəh tutsunlar, içki içən deyiləm. Yəni, o qədər zəif yerim axtarırdılar ki, gülməyə gəl. Məsəl üçün, mən Bakıda dənizə gedə bilmirdim ki, söhbət ondan deyə adam dənizə gedər də. Ar elirdim ki, birdən məni çimərlik paltarında gizli çəkərlər. Atamın, oğlumun, nəsli kökümün üzündən ətər baxaram. Xalqdan öncə onlardır da, evimin içi ki, utanaram da o mənada. Adam var ki, biri ona bir şeyin yaltaqlarını qalıqlayır, yola verir, gedir. Mən elə deyirəm, dəli gəldim, dəli çıxıram qabağıma. Yumuşaq gəl, ayağının altında bir oruç torpaq olum da. Yəni, mən damarım biraz. Çəkin adamam, bəlkə də bilmirəm, amma yəni, xidməti sevirəm. Bax, kimliyindən nasıl olmayaraq, nə bilim, ən cahil belə müştərim olsun, mən ona xidmət eləyəcəm şah tərzi. Məclis bitəndə daha mənə yığa bilməz, əgər ondan narazı qaldımsa. Nazilə xanım, indi boşananlar çoxdur da. O günü bir toyda olmuşuq, üstündən bir ay, iki ay keçməyib heç, iki ay bəlkə ola bilər. Dünən eşitmişəm ki, boşanıblar, inanın, öz elə gözəl bir toy mərasimi təşkil eləmişdilər ki... Elə qorxuram, elə qorxuram, elə şeylə. Nədən qorxursunuz? Qız gəlin seriyalla xəyal qurur ailəni. Eyni ilə. Polad ələmdərə baxıb ərə gedirlər, gəlb cırtdanın ağılına düşürlər. Olmur axı bu belə. İnsan öz həyatını qurmalıdır, öz nağılı obrazını ilə. Yaratmalıdır, düzdür. Nazilə xanım, məclisə baxanda onların yəni boşanıb-boşanmayacağını yəni özünüzdə təxmin eləyə bilirsiniz? Heç o xəyala düşmərəm ki. Eləmdir. Heç elə görmək istəmərəm ki. Mən onu görmək istəmirəmsə görmürəm də.